Bir rəsmi dövlətin rəhbərinin başqa bir dövlətə səfəri manipulyasiya ediləcək bir şey deyil. Bu ortaya belə bir xəbər informasiya çıxıbsa, ya da belə bir iddia varsa, bu iddiaya ortaya təsadüfi çıxmayıb. Bununla bağlı müəyyən bir hazırlıqlar prosesi baş verir ki, hətta bəzən bu informasiyanı xüsusi olaraq hər iki tərəf ötürə bilər. Yəni, düşünürəm ki, yəni bu cür xəbərlər əsli əsaslar olmadan ortaya atılmaz. Türkiyə nümunəsini verdiniz, amma orada da başqa dinamiklər vardı. Ona görə də o səfər gerçəkləşmədi. Amma əvvəl iddia ortaya çıxmışdı, sonra tərəflər bununla bağlı hətta gündəmi belə müzakirə eləmişdilər. Amma başqa geosiyasi böyük faktorlar devriyə girdi, başqa risk faktorları devriyə girdi. Məsələ dayandı. Onunla bağlı müxtəlif iddialar dolaşır ortalıqda. Azərbaycanla Rusiya arasındakı münasibətlərdə, bugünkü şərtlərdə baxmayaraq ki, tarixi olaraq çox ciddi geosiyasi problemlər, tarixin çox ciddi negativ yükləri var, müstəqillikdən sonra da çox ciddi negativ yükləri var. Rusiya bizim qonşumuz olmasına və yetərincə münasibətlərimizin olmasına rəğmən Azərbaycanı tanıyan 102-ci ölkədir. Yəni, bu qədər gecikməli tanıyan ölkədir. Dolayısıyla bizim müstəqilliyimizə, sonra ərazi bütövlüyümüzə yönəlik Rusdakı hakimiyyətlərdə ciddi negativ Qarabağ məsələsinin ilk Qarabağ savaşındakı rolunu da nəzər alaraq cəmiyyətə çox yaxşı məlumdur. Ciddi problemlər olsaydı zamanında, hal-hazırda Rusiyada da Azərbaycanın ərazi bütövlüyü, Azərbaycanın müstəqilliyi ilə bağlı, Azərbaycanın xarici siyasət kursu ilə bağlı zaman-zaman müxtəlif siyasətçilər, amma artıq daha çox radikal xəttdə qalan siyasilər, negativ açıqlamalar versələr də, ümumən Azərbaycanla Rusiya arasındakı münasibətlərin son 5 ilini daha balanslı, daha nisbətən qəbul edilə bilir bir xəttdə davam etdiyini demək olar ümumi mənada. Bu hətta bu məsələlər zaman-zaman həm Rusiya, həm Azərbaycan üzr istəyirəm. Həm Rusiya, həm Azərbaycan prezidentləri tərəfindən dilə gətirilir. Ən son cənab prezidentin Rusiya ilə bağlı açıqlaması vardır ki, bizim elə bir Rusiya ilə heç bir ciddi problemimiz yoxdur, biz davamlı danışırıq. O təsadüfi Şuşadakı səhvləmirəmcə mətbuat formundaydı. Eyni şəkildə, bənzər şəkildə Putinə də müxtəlif kontekstlərdə sual veriləndə o istiqamətdə cavablar verir. Dolayısıyla görə bildiyimiz qədəri ilə münasibətlərin ümumi mənzərəsi içərisində problem görünmür. Amma təbii ki, alt qatmanlara baxdığımız zaman alt qatmanlarda, münasibətlərdə müxtəlif şeylər var. Təbii ki, Rusiya maraqlıdır ki, qonşu ölkələrlə, xüsusən Azərbaycan kimi ölkələrlə münasibətdə daha çox söz sahibi olsun. İstər Qarabağ kontekstində, istər Zəngəzur məsələsi kontekstində, istər Azərbaycanın xarici siyasətinə bağlı kontekstində. Amma bu ölkələr arasındakı münasibətlərin 30 illik təcrübəsi göstərir ki, hər iki tərəf hara qədər gedəcəyi ilə bağlı və ya harada dayanacağı ilə bağlı daha aydın fikirə sahibdirlər. Məsələn, Rusiya ilə Ukrayna münasibətlərdə belə bir aydın şey yoxdur, xətt yoxdur ki, nəticələri gördük. Rusiya ilə Gürcüstan arasındakı münasibətlərdə də belə bir şey yoxdur. Orada gördük. Amma Azərbaycanla Rusiya ilə Ermənistan arasında da negativ istiqamətdən belə bir şey yoxdur. Yəni, hər an. Amma Azərbaycanla Rusiya arasındakı münasibətlərdə son 30 ilin təcrübəsi içərisində müəyyən bir incə də olsa bir xətt var və bu xəttdə bir müəyyən bir məqam var. O ki, qaldı Putinin səfər elməsinə. Yəni, səfər məsələsi səbəb olmalıdır, ciddi bir məsələ olmalıdır. Birincisi, işin təbliğatı, təbliğ hissəsi var. Putin artıq qərb ölkələrinə çox səfər eləyə bilmir. Yəni, vabşi səfər eləyə bilmir. Dolayısıyla geri qalıb şərq ölkələri, post-sovet coğrafiyası, bir də müəyyən kontekstdə Türkiyə. Bu çərçivədə. Diqqət elədiksə, Çinə səfər eləyir, ondan sonra bu çərçivədə mərkəzi Asiya ölkələrinə səfər eləyir. Amma bölgədə proseslər dinamik gelir və bu dinamik proseslərin içərisində xüsusən Qafqaz xüsusi yer tutur və burada da səfər edə biləcəyi tək ölkə münasibətlərinin konteksti baxımından Azərbaycandır. Gürcüstanla münasibətlər aydın məsələdir, orada səfər Ermənistanla münasibətlər aydın məsələdir. Cənubi Qafqazda, üstəlik Azərbaycanın Cənubi Qafqazdakı apardığı siyasət də yetərincə aktual və yetərincə fəaldır və güc baxımından. Dolayısıyla bura səfər edilməsi bu təbliğatı baxımından önəmlidir. Geosiyasi proseslər baxımından da önəmlidir. Azərbaycan artıq şərq, qərb, cənub, şimal, biraz əvvəldə danışdıq bu kontekstdə, içərisində kritik bir
rolu bir nevi şah damarına çevrilib. Xəttlər baxımından baxdığımız zaman bu baxımdan da Azərbaycana səfərin belə bir mənzərəsi var. Digər tərəfdən bölgəyə, yəni mütəfiqlikdən sonra bir səfər gerçəkləşməyib. Azərbaycan neçə dəfə səfər edib, Azərbaycan prezidenti müxtəlif motivlərlə. Amma Rusiya tərəfi heç eləməyib. Dövlətlər arası münasibətlərdə biraz qarşılıq da önəmlidir, qarşılıqlıq əsası da önəmlidir. Dolayısıyla Rusiya prezidentinin bölgəyə gəlməsinin bu məsələlərin də əlaqəsi var deyə düşünürəm. Bir də təbii ki, Azərbaycana Ukrayna müharibəsi və Qəzza məsələsi səbəbi ilə Azərbaycana Rusiyanın ehtiyacı hər zaman olduğundan çox artıb.